Rossiyalı Xoznadzor tərəfindən 14 may 2021-ci il tarixindən daha 30 pomidor istehsalı müəssisəsində Rusiyaya pomidor ixracına icazə verilib. Hazırda Rusiyaya pomidor ixracına icazə verilmiş müəssisələrin ixrac potensialı 288.414 ton təşkil edir ki, bu da 2020-ci il ərzində Rusiyaya ixrac olunan pomidor məhsulunun 160.2%-ni təşkil edir. Azərbaycandan Rusiyaya ixrac olunan pomidor məhsullarına tətbiq olunmuş məhdudiyyətlərin tamamilə aradan qaldırılması istiqamətində Qida Təhlükəsizliyi Agentliyi ilə Rusiyanın Baytarlıq və Fitosanitar Nəzarət üzrə Federal Xidməti arasında intensiv danışıqlar davam etdirilir. Bu günədək aparılmış danışıqlar və həyata keçirilmiş tədbirlər nəticəsində artıq 126 pomidor istehsalı müəssisəsindən bu ölkəyə pomidor ixracına icazə verilmişdir ki, bu pomidor istehsal edən müəssisələrin ixrac potensialı ötən illə müqayisə edəndə 160% çoxdur. Onu qeyd etmək istəyirəm ki, bu dövr ərzində Rusiyanın müvafiq qurumu ilə birgə pomidor istehsalı müəssisələrində birgə video monitorla keçirilmişdir və məlumatlar toplanılaraq qarşı tərəfə göndərilmişdir. Bir məsələ qeyd edim ki, yaxın günlərdə qeyd olunan qurumun məsul şəxslərindən ibarət nümayəndə heyəti ölkəmizə səfərdə olacaq və agentliyin mütəxəssisləri ilə birgə respublikamızın bütün bölgələrində fəaliyyət göstərən pomidor istehsalı müəssisələrində yerlərdə olacaqlar, birgə monitorla keçirəcəklər və istehsal prosesi ilə yaxından tanış olacaqlar. Təəssüflər olsun ki, hələ də bir sıra müəssisələrdə qeyd olunan zərər vericiyə qarşı aparılan mübarizə tədbirləri o qədər də yüksək qiymətləndirilmir və həmin təsərrüfat subyektlərində bəzilərində mütəxəssislərimiz tərəfindən bu zərər verici hələ də aşkarlanmaqdadır. Ona görə də bir daha agentlik ölkəmizdən xaricə deməli bitkiçilik məhsulları, eyni zamanda pomidor ixracı ilə məşğul olan və istehsal ilə məşğul olan bütün təsərrüfat subyektlərinə zərər vericilərlə mübarizə tədbirləri daha effektiv və elmi əsaslara söykənən prinsiplərlə həyata keçirməyi tövsiyə edir.